Efirimiz davam edir, hörmətli tamaşaçılar. Bugün bal yarmarkasının sonuncu günüdür. Əməkdaşımız Maya İmran yarmarkada baş çəkib və satış və alıcılıq göstərişləri ilə tanış olub, həmçinin yarmarkanın yekunu ilə bağlı maraqlı məlumatlar toplayıb. Sentyabrın 28-də Tofiq Bəhramov adına Respublika stadionunda start götürən bal yarmarkası bugün artıq yekunlaşır. Yarmarkada Respublikanın müxtəlif rayon və kəndlərindən ümumilikdə 320-dən çox arıcı iştirak edir. Gördüyünüz kimi bal yarmarkası 20-ci sərgi satış yarmarkası artıq bitmək üzrədir, son gündür və arıcılarımızın xüsusilə paytaxt sakinləri xüsusi bir endirimi var ki, 30-40%, 105-110 ton təqribi, yəni bu aralıqda bal satışa çıxarılmışdır. Bal yarmarkasında satışlar keçən ilə müqayisədə daha çox artmışdır, yəni müqayisədə daha çox alıcı bizim yarmarkaya təşrif buyurmuşdur. Bu, onunla bağlıdır ki, bu il Aqrar Tədarik və Təhsilat Asıcı tərəfindən təşkil olmuş yarmarkada həftə sonları konsert proqramları təşkil olundu, əyləncəli, uşaqlar üçün əyləncəli animatorlar gətirildi və bir növ alıcıların bu yarmarkaya marağını artırdı. Yarmarka çərçivəsində satışa çıxarılan heç bir balın keyfiyyətinə zərrə qədər şübhəniz olmasın. Çünki bütün ballar Qida Təhlükəsizliyi Agentliyinin xüsusi nəzarətindən və yoxlamasından keçdikdən sonra satışa buraxılır. Odur ki, tam ürək rahatlığı ilə yarmarkadan bal əldə edə bilərsiniz. Geniş radiusda BM balını təklif edirəm. BM balı müalicəvi əhəmiyyətli, çox yüksək, sululuq dərəcəsi minimum dərəcədə olan bir baldır. İbn Sina nə demişdir? Əgər sağlam istəyirsənsə, baldan istifadə et. 400 kilo süzülmüş bal və çərçivə balı da 21 ədəd gətirmişdir. Hal-hazırda balın çox qismi satılıb, 50 kilo balımız qalıb. Gətirdiyimiz 1-2 dənə ədəddə çərçivədən qalıb. Yarmarkanın bizə böyük kömək aldı. İstədiyimiz arıcı məhsullarını burada satdı. Ayın bal xoşlayar deyirlər, o da sağ olsun. Addım-addım izlədi bizi, hər qaşıq bal götürdüyümüzdə bir qaşıq da o götürdü. Sevərlər və təbiətin bu möcüzəsindən yararlanmaq istəyənlər hələ də yarmarkaya baş çəkə bilməmişsə üzülməyin, çünki sizin üçün əla fürsət yaradılıb. Belə ki, yarmarkanın son günü, yəni bugün yarmarka axşam saat 7-yə qədər yox, 9-a qədər fəaliyyət göstərir. Odur ki, gün ərzində mütləq yarmarkaya baş çəkin, istədiyiniz növdə bal əldə edin və sağlam olun. Maya İmran, Rəsul Cəfərov, ATV Səhər. ATV Səhər davam edir. Daimi izləyicilərimiz yaxşı bilir ki, indi sırada ölkə